Herkese selam. Bu dersimizde biz bir HTML öğrenen insana neler lazımdı? Bundan danışacağız. Yani sizin eğer hiçbir programlaştırmadan məlumatınız yoxdursa, bu videonun sonuna kadar baxmanızı tövsiyə edirəm. Aslında bizim kanalımızda HTML derslerimiz var. Sadece burada size neler lazımdı? Bunun hakkında geniş şekilde danışmaq. Yani bu haqda da bir video çekmek istedim. İndi keçək mövzumuza. HTML, ümumiyyətlə, belə deyim, bir web saytın əsas təməlidir. Eğer bunu bir real insana bənzətsək, insanın skeleti nədirsə, HTML de bir web saytda skelet vəziyyətini görür, mahiyyəti odur. HTML sənədlərini heç nə olmasın, sadəcə kompüterinizdə Notepad, ümumiyyətlə bu demək olar ki, bütün kompüterlərdə standart olaraq mövcud olur. Notepad proqramını açırıq. İçərisində mən HTML kodunu yazacağım. Yəni burada bu kodun nə olduğunu bilməyimizə heç bir ehtiyacı yoxdur. Sadəcə işləyib işləmədiyini bizə görəcək. İçərisində hər ikisində salam sözünü yazıram. Gördüyünüz kimi. Yaddaşa veririk bunu. Fərqli yadda saxla. İş masasında qeyd edəcəm bunu. Yəni yaddaşa verəcəm. İlk nöqtə. Və burada bizim diqqət eləməli olduğumuz şey faylın tipidir, sonluğudur. HTML sənədlərinin sonluğu HTML. Gördüyünüz bu şəkildə olur. Və bunu bu şəkildə yaddaşa veririk. Gördüyünüz kimi artıq burada bizim faylımız yarandı. Gördüyünüz kimi browserun ikonu gəlir. Bu ikon sizdə browserun, belə deyim də, default şəkildə hansı browseru seçmişsinizsə və yaxud da kompüterdə hansı işləyirsə, onun ikonu gəlir. Bizdə məsələn başqa browser da mövcuddur. Hətta bunu belə göstərmişsə açma vasitəsi. Gördüyünüz kimi burada Google Chrome, Internet Explorer, Microsoft Edge, yəni 3 müxtəlif seçənək var, amma bizə default şəkildə belə deyim, linklərin belə sənədlərin açılması Google Chrome olduğundan onun simvolunu göstərir. İndi isə gedək sənədimizi açaq. Sənədimizi açdığımızda gördüyünüz kimi, yəni kodumuz işlədi, bir dəfə böyük, belə deyim, hərflə yazıldı, diğerində isə kiçik hərflə salam sözü yazıldı. URL hissəsi, normalda biz burada saytların linkini görürük, amma bizdə gördüyünüz kimi fayl yazıb 2 nöqtə və bir ünvan var. Bu ünvan nədir? Bu ünvan bizim bu faylımızın, yəni HTML sənədimizin harda yerləşdiyini göstərir. Yəni bu ünvanın göstərdiyi şey bizim HTML sənədimizin harda yerləşdiyidir. Daha sonra belə bir şeylə qarşılaşa bilərsiniz. Bunu da sizə göstərim. Deyək ki, Notepad-də məsələn salam yazmışsınız. Daha sonra bunu yaddaşa verirsiniz. Baxın, fərqli yadda saxlayadım. Və sadəcə belə deyim. İkinci yazaq. Yəni, tekst faili kimi yadda saxladınız. Gördüyünüz kimi, bura tekst faili kimi düşür. Siz gəlib burada, əgər sonradan düşünsəz ki, mən burada HTML yazım, yaddaşa verim, bu alınmayacaq. Çünki bunu artıq ad olaraq görür. Siz gəlib buradan xüsusiyyətlərdən tipinə baxsaz, gördüyünüz kimi, faylın tipi, belə deyim, TXT faylıdır. Bu səbəbdən bunu belə yox, elə birbaşa belə deyim. Notepad-dən yazılı sənədi yaddaşa verərkən ən yaxşısı HTML kimi verməyimizdir. Biz birincidə necə etdik o şəkildə. Amma bunu da təbii ki düzəltmək olar. Yəni bunun burada belə yazdıqda faylın tipi dəyişsin. Ona ehtiyac yoxdur, çünki biz ID-lərdən istifadə edəcəyik. Bəs ID-lər nədir? ID-lər mühitdir. Yəni biz kodumuzu bu şəkildə yazmağımız heç yaxşı deyil. Yəni, böyük proyektlərdə təsəvvürlü minlərlə sətir kod yazırsınız və onu da bu şəkildə yazmaq insana həqiqətən zülümdür. Biz ID-lərdən istifadə edəcək. ID-lərdən belə deyim, ən çox istifadə olunan və ən yaxşısı deyim. Visual Studio koddur. Gördüyünüz, baxın, bu proqramdır. Bu bir ID-dir. ID-lər yenə deyirəm, bizim kod yazmağımızı asanlaşdıran çərçivələrdir, proqramlardır. Biz orada proqramlarımızı daha rahat şəkildə yaza bilərik.
Buradan Dovnunat hissəsinə keçirik. Gördüyünüz kimi belə bir səhifə açılır. Onun öz rəsmi səhifəsidir bu arada. Yəni təhlükəsizlik baxımından yaxşı olar məncə. Çünki öz rəsmi səhifəsidir. Burada artıq sizin belə deyim, əməliyyat sisteminizə uyğun olaraq versiyalar mövcuddur. Biz Windows üçün yükləyəcəyik. Gördüyünüz kimi aşağıda bizim faylımız yüklənir. İçərisində belə özü haqqında məlumatlar var. Gördüyünüz kimi. Təbii ki, bundan başqa da ID-lər mövcuddur. Yəni siz bura məsələn belə yazdıqda gördüyünüz kimi bir çox belə deyim saytlarda tövsiyələr var. Amma bizdə yenə deyirəm ən yaxşı rahat işləmək üçün bu Visual Studio Code belə deyim daha yaxşıdır. Daha çox işinizə yarayacaq. Hal-hazırda belə deyim proqramın yükləməyinə az qalıb. Saniyələr qalıb. Hə, bunu da bildirim sizə. Burada yalnız HTML yox, bir çox dil yazmaq olur. Yəni bu ID-miz bir çox proqramlaşdırma dilləri üçün çox gözəl mühitdir. Proqramımız yükləndi. Üstünə tıklayırıq. Burada bizdən dili soruşur. Türk dili dəstəklənir. Yəni əgər istəsəz Türk dilində də eləyə bilərsiniz. Mən ingilis dilində saxlayacağam. Buradan belə bir icazə səhifəsi açılır. Biz təbii ki, belə deyim, razılaşırıq. Razılaşma səhifəsi daha doğrusu, belə deyim. Burada gördüyünüz kimi müddəalar var. Razılaşırıq, keçid edirik. Burada belə deyim, create a desktop ikon var. Yəni bunu siz tıkladıqda desktopda da yaradır. Birdən eləməsəz belə problem yoxdur. Sonradan onsuz da, yəni bu masa üstünə belə deyim, əlavə edə bilərsiniz. Yenə next edirik, install edirik. Artıq yüklənmə başlayır. Ümumiyyətlə bu ID-lər belə deyim sizə, bizim həyatımızın, yəni bir proqramçının həyatının özəyidir, təməlidir. Çünki istənilən bir proqram dili olsun, yəni daha doğrusu istənilən bir proqramlaşdırma dili olsun, nə istifadə edirsinizsə eləyin. Sizə bunlar lazım olacaq, ID-lər lazım olacaq. Yəni, bütün proqramlaşdırma dillərində ID-lərdən istifadə olunur. Bizdə artıq ID-miz açıldı, yəni Visual Studio açıldı, hətta bir sənəd açıldı birbaşa. Bizdə çünki hazır sənədimiz var idi. Burada artıq, belə deyim, yeni bir şey qalmadı. Sizdə, məndə əvvəldən yüklü idi deyə silib təzədən yüklədi. O səbəbdən bəzi şeylər ekranda çıxmadı. Sizdə böyük ehtimal bu ekranda, belə deyim, ekrandakı yazı rəngi, teması, yəni mən qara seçmişəm, siz orada ağ seçə bilərsiniz. Bunlar artıq, belə deyim, çox bəsit olacaq, çünki ilk açılan səhifədə, belə deyim, o açılır. Daha sonra biz burada necə fayl yarada bilərik, bir layihəyə necə başlaya bilərik, bundan danışaq. Əslində, layihələr başlamaq asandır burada. Bir qovluq yaradırsınız. Məsələn, ilk. Biz burada, baxın, qovluğumuz burada qaldı. Bu ilk qovluğun bura sürüşdüyü bu iş olan hissəyə, iş pəncərəsinə buraxdıqda bunu da yes edirik. Gördüyünüz kimi bizim burada qovluğumuz açılır. Təbii ki, bunun içərisində biz qovluq da yarada bilirik gördüyünüz kimi. Yəni, qovluğumuzun içərisində qovluq yarada bilirik birbaşa. Fayl da buradan yarada bilirik. Mən məsələn, buradan fayl yaradacağım. Adını qoyuram index.html. Gördüyünüz kimi artıq mənim bu da HTML-in logosudur bir növ faylım. Yəni burada belə görsənir. Artıq HTML faylımı açdım. Hətta burada məsələn biz CSS öyrənirsizsə, daha doğrusu belə deyim, HTML-dən sonra CSS öyrənəndə onu da burada yazırsınız. Bu ümumiyyətlə bir çox proqram dillərini dəstəkləyir. Belə deyək. Baxın, buradan göstərəcəm sizə. Gördüyünüz kimi burada bir çox dillər dəstəklənir. Yəni, bir çox dillər var. Bu səbəbdən, yəni bu Visual Studio Code həqiqətən də çox gözəl bir ID-dir.
Siz HTML sənədini belə yarada bilirsiniz. İstədiyiniz dil içərisində yazdıqdan sonra Ctrl C edərək, yəni save eləyirsiniz. Save etdikdən sonra baxın. Yəni bizim burada artıq faylımız mövcuddur. Üzərinə tıkladıqda bizim həmin HTML sənədimiz də açılır. Bu dərsimizdə biz HTML sənədi, yəni ümumiyyətlə HTML öyrənmək istəyən insanlar nələr lazımdır bizə? Onlardan danışdıq, onları göstərdim. Visual Studio harda, necə yüklənəcək onu da göstərdim və videonun aşağı hissəsində də link qoyacağım. Və HTML dərslərimiz də kanalımızda mövcuddur, CSS dərslərimiz də mövcuddur. Kanalımıza abunə olub, həmin dərsləri izləyə bilərsiniz. Hər gündə yeni dərs videoları paylaşılır. Bu dərsimiz bu qədər idi. Əgər başa düşmədiyiniz bir şey varsa, şərh bölümündə qeyd edin. Hələlik.